Özümdən özümə şikayət. Hanı dədələrin qurdu o yerlər? Zaman dara çəkib sınıyır bizi. Qoyub qaçdığımız ulu qəbirlər, baxıb arxamızca qınıyır bizi. Millət zəlil oldu, məmləkət talan. Getdi əlimizdən ixtiyarımız, qəsdən sındırıldı əcdaddan qalan bəyxan qurulmuş şah qızarımız. Uçmaq sayılırmış yerdə sürünmək, mənlik arzumuza girov qoyulmuş, böyüklər önündə küçüyə dönmək, indi lap adicə bir vərdiş olmuş. Biz hardan öyrəndik törpülənməyi, yumşağı əydirib bərkə əyildik. Dağların önündə muma dönməyi, dağa ucalmanın tək yolu bildik. Divarı təməldən çəp hörənlərik, sabahı nə duyan, nə görənlərik. Gələni təpiklə qarşıladıqca, gedəni təpiklə ötürənlərik. Ləyaqət, mətanət çıxıldı küncə, yaşamaq naminə yaşadıqca biz, qürur mədəmizdə əridincə, ürəkdən yuxarı qalxdı mədəmiz. Güzəran naminə boğuldu gerçək, yalana əl çaldı şərəf də, şan da. Bəyxan qürurumuz, yolçu payı tək, paylandı didərgin çadırlarında. Gedən torpaqları qaytarmaq üçün savaşa bilmədik, sülhə öyrüdük. Babamız qul dedi, ancaq biz bugün əllərdən ot yiyən quzuya döndük. Nə ilə bitəcək bu dərdin sonu? Bunu deyə dərddə boğulduq. Papağı başlardan çalan oğlunu, yoxsa qəbristanda gözləyən olduq. Neftin qoxusunu gendən alınca təzə əcnəbilər vətənə doldu. Vətən oğulları qazanc salınca özgə qapılarda didərgin oldu. Yenə sərvətimiz paylandı yer. Bizim sayəmizdə yad sayələndi. Dolların gücünə təzə gəlmələr, gözəl mənzillərdə kirayələndi. Bir zaman Rusça idi, reklam, işıqlar, indi İngiliscə dökülür gözə. İtin də dilinə hörmətimiz var, təkcə öz dilimiz yaramır bizə. Bilmədik kəsilib illərlə bənd, şərimiz nəymiş, xeyrimiz nədir? Özgüyə itaət, özünə rişxənd, bəlkə bu millətin fitrətindədir. Qorxunç yuxuları durutmalıykən, çözüb mənasını tərsinə yozduq.